بربكم فاسمعون قيل ادخل الجنة قال يا ليت قومي يعلمون. Qarabağda lokal antiterror tədbirləri zamanı şəhid olan Azərbaycan ordusunun hərbi qulluqçusu Əliyev Səbuhi Tahiroğlu 1993-cü ildə Quba rayonunun Zərdabi kəndində anadan olub. Zərdabi kənd orta məktəbini bitirib. Ailəsi və müəllimləri onun çox vətənpərvər oğlu olduğunu bildirirlər. 44 günlük müharibədə də iştirak edən hərbiçimiz həmin döyüşlərdə də qəhrəmanlıq sərgiləyib. Səbuhi Əliyev ailəli olub, 2 övladı var, 2 əkiz övladı isə doğulacaq. Qeyd edək ki, şəhid Maximizin anası da əmisinin evində baş verən partlayış zamanı faciəli şəkildə ölüb. Vəli Turan, Rizvan Hacıyev, Aynur Qara, APA TV.